Qoy görüm məni nəyə görə saxlayıbdı bu? Nəyə görə məni saxlayıbdı? Bu saat mən indi burada buradayım. Oh, məni saxlayıbdı. Görüm mənim şöşünü bu nəyə görə saxlayıbdı? Mayor Məmmədov. Hə, salam əleykum. Salam əleykum. Zəhmət olmasa sənədlərinizi təqdim edin. Nəyə görə məni saxlamısınız? Qardaş, sürət həddini aşmısan ona görə. Hansı sürət həddini, nə sürət həddini? Mən radar görən kimi sürəti azaldıram, nə təlaş? Başa düşürəm. Zəhmət olmasa sənədləri təqdim elə. Eləmirəm. Elə sən göstər mənə sənədlərini bir göstər. Vətəndaş, mənim sənədlərim bax burada. Ay mənimki də bax budur. Bax. Göstər görüm sənədlərini. Mən nə bilim sən yol polisisən. O sən kimi yol polisi biri geyinib bu forma girib maşınıma bütün siqaretimi, saqqızımı zadı oğurur. Ha, oğru özün sənə, mən sənə oğru zad amma mən kim ola bilməz. Elə Sənədləri sən təqdim kimi. elə. Bax elə sən kimi. Göstər. Bax bu da mənim sənədlərim. Baxın. Məmmədov Laget Bilgeys oğlu. Obrizi qodnosuna baxın, baxın qodnosuna. Hə. Qodnos. Hə, indi eşidirəm, de görüm niyə Zəhmət saxlamısan. olmasa sən də təqdim elə sənədlərimi. Eləmirəm. Vətəndaş, Məni sənədləri nəyə təqdim görə elə. saxlamısan? Radara düşmüsən ona görə. Hansı radara? Gətir buraya baxım, gətir. Ay, gəl düşədə baxaq bir yerdə. Gətir radarı. Ha, boyda radarı nətər gətir? Aç görüm qapını. Açmıram, açmıram. Nəyə görə düşməliyəm Ha, maşına? düş aşağı gedək bax. Düşmürəm. Nəyə görə düşməliyəm? Vay. Radarı gətir bura. Ha, qardaş, o boyda radarı nətər gətirim mən? Düş gəl evə. gedək baxaq. Hə, evimə göndər. Göndər evimə. Ha, düş gəl bura, sən evə göndərəcəm. Aç qapını. Açmıram, açmıram. Banditsən sən. Nə bilim. Ha, bandit özün sən. Özün sən bandit. Ağzıma gələn danışma. Hə, danışıram, qəzəb deyirəm. Mən Sənədlər qanunla təqdim danışıram. Hə, vermirəm. Hə, Eyb yox. vermirəm, haqq eləyirəm. Eyb yox. Mən səndən qanunla danışıram. Ey, şimdi, Eyb yox. buna bak, ne dersin bak şu? He? Ne dersin he? Hı. Gönder görüm hara gönderəsən, onsuz da propiskam yoxdur.